Salam əziz Zahir Prezidentə dəstək vermənizə görə icilərin. Bu günlərim sizə şəhərimizin hörmətli millət vəkili ilə danışacağam Fatma Yıldırimlan. Atma xanım məsbədiyə millət vəkili təyin olundandan bir çox işlər gördü. Ən öndə tutduğu işlərdən biri də daimi diqqət qayğı göstərdiyi bizim şəhidanolarımız oldur, bizim qazi qardaşlarımız oldur, bizim vətən müharibəsi iştirakçılarımız oldur. Mən sizə sonsuz təşəkkürümü bildirən Fatma xanım, şəhid ailələrinə daimi diqqət göstərdiyiniz üçün, onların probleminə dərhal reaksiya verdiyiniz üçün, qızı qardaşlarımın problemlərini dinlədiyiniz üçün, onlara kömək etdiyiniz üçün sizə sonsuz təşəkkürümü bildirirəm. Məs mənim vətən müharibəsi iştirakçılarıma daimi dəstək olduğunuz üçün, onların bəzilərini işlə ilə təmin etdiyiniz üçün sizə sonsuz təşəkkürümü bildirən Fatma xanım atmaq ham siz həqiqətən də bələdiyyə təyin olanların bir çox işlər görmüsünüz. Siz bizim millət təkilimiz deyil, siz xalqın, elin, insansınız. Siz el adamısınız. Nə yaxşı ki, mənim Zəfər Əliyev başkomandanımın yanında, vitse prezidentimin yanında məs Azərbaycanın belə deputatları var. Qənrirpaşayeva kimi və Adil Əliyev kimi və bir çox millət təkilləri var ki, Ceyhun Məllim kimi Yəni, eee, adını bilmədiyim, unutduğum şəxslər var. Nə yaxşı ki, siz o sıralardasınız. Nə yaxşı ki, bizim bərdəmizin sizin kimi dəyərli millət vəkilləri var. Sizin kimi dəyərli millət vəkillərimiz var. Biz səninlə qürur duyuruq. Allahım səni qorusun. Allah səni bizə çox görməsin. Hər zaman var ol. Hər zaman dövlətinin yanında ol. Sən bizim üçün çox dəyərlisən midəki bizim üçün dəyərli olan bizim zəfər ailə başkomandanımız cənab prezident İlham Əliyev cənabları və bizim xanım Mehriban Əliyeva bizim vitse prezidentimiz hər zaman bizə dəstəkdir, hər zaman bizə yardımlar edir, bizə köməklik edir. Biz yaxşı yaşayaq deyə. Mən təşəkkür edirəm. Mən Allah bütün şəhidlərimizə rəhmet eləsin, qazi qardaşlarıma can sağlığı versin. Vətən mühafizəsi işçisi qardaşlarımın da qarşısında şəhid olanları da, qaziləri də baş əyirəm. Allahım sizi qorusun. Hər zaman mən sizinləyəm. Çox sağ olun, çox var olun əziz izləyicilər. Hər kəs Fatma xanımı həqiqətən tanıtsın və paylaşsın. İnanın ki, Allah ha Fatma xanım çox gözəl millət vətənidir. Yəni bunu nə üçün demirəm? Amma həqiqətən sözün əsl mənasında o qadın dövlətinə, millətinə, xalqına bağlı bir insandır. Xüsusilə də şəhid ailələrinə, qazilərə çox böyük diqqət göstərir. Buna görə sizi sonsuz təşəkkürümü bildirirəm. Allahım sizi qorusun. Sağ olun, var olun. Zahir Seymonov bərdə.